Bentley bu yakınlarda uzatılmış modifikasyası yaranan yenilenmiş Mulsanne sedanını təqdim edib. Markanın flagman modelinin publika karşısında premierası Mart ayında Cenevre avtosalonunda baş tutacak. Mulsanne Extended Wheelbase adını alan uzun sedanın təkər bazasının uzunluğu 3266'dan 3516 mm'ye kadar artıb. Arxa sərnişinlərin ayaqları üçün yer 250 mm'ye kadar artıb. Alıcılar hərəkət zamanı işləmək imkanına malik olmaq üçün xüsusi açılıb bağlanan stol da sifariş edə bilərlər. Arxa sərnişin bölməsi ayrıca panoram damla təchiz olunub. Bundan əlavə Bentley Mulsanne Extended Wheelbase modelinin 6 sərnişin yerləşə bilən salonlu modifikasiyası yaranacaq. Orada arxa sərnişinlər üzbəyüz oturacaqlar. Belə versiya Grand Limousine by Mulliner adlanacaq və yalnız xüsusi sifarişlə buraxılacaq. Yenilənmiş Bentley Mulsanne müasirləşdirilmiş şassi ilə təmin olunub. Sedan həmçinin təkmil pnevma askı və idarə etmə sistemi alıb. Nəhayət Mulsanne modelinə kabinədə səs səviyyəsini yarı bayarı azaldacaq Dunlop ilə birgə işlənmiş yeni şinlər quraşdırılacaq. Yenilənmiş modelin mühərrik xətti əvvəlki kimi qalıb. Standart Mulsanne və Mulsanne Extended Wheelbase 512 at gücü və 1020 Nm fırlanmanı hasil edən 6 tam %75 litrlik 8 silindirli twin turbo mühərrik ilə təchiz olunub. Mühərrik ZF şirkətinə məxsus 8 pilləli avtomatik sürət qutusu ilə birgə işləyir. Qaynar speed modifikasiyasında bu mühərrik 537 at gücü və 1100 Nm fırlanma anı hasil edir. Belə sedan 4.9 saniyəyə 100 km/saat yığır. Maksimal sürəti isə 305 km/saat təşkil edir. Avtomobilə 8 düymlük sensor, display, təkmilləşdirilmiş navigator, mirror link sistemi ilə təmin olunmuş. O cümlədən Apple CarPlay və Android Auto interfeysini dəstəkləyən yeni multimedia kompleksi quraşdırılacaq. Müştərilər 20 dinamikli, 19 kanallı, 2200 wattlıq Naim stereo sistem də sifariş edə bilərlər. Arxa sərnişinlər üçün Android bazasında işləyən, gəzdirilə bilən 10.2 düymlük planşet kompüterləri nəzərdə tutulub. Kompüterlər video konferansların keçirilməsi üçün frontal kameraya da malikdirlər. Super sedanın satışları 2016-cı ilin yayında start götürəcək. Qiymət hələ ki açıqlanmır.